Anası. Gel satıla, bir evin üstüne satıla, hemen çıkmışa. Şikayetimiz nerede? Tamam, küçede kalmışam, küçede. Aileli adamım, 20 yıl çürümede yatırmışam. Arayış yaşadım da anam ben. Hamısı burada. Küçede ben kalmışam, 3 ay yandı küçelerde. Ev de satıla. Yekin elin ev satıla. Kim sattı bir evi? Yek sattım. Ben de pratikadan çıkardılar. Havadiyan burada. Nasıl ev verirler şimdi? Ev verirler. Ev vardı anamla. Anam, tek anam kalır. Heçtat yaşında ölsün ev kessin ayrı adamlar. Kalmayacağım ben ehtel hemen. Yani vatandaşı satılmak onunla bağlı iddialar ne satsın? Buyurun. Anam, beni bir adam kabul eylesin. Nazirler kabul eylesin. Yok, bunu ne verir? Bak ne verir? Anaz yaşı. Prezident zafarda kolumu dolgayacağım orada bir derece. Diyeceğim bu ne de ermeni yanma. Beni Rusya kestin. Ana da verip kardeş uşaklarına. Zaten beni Rusya kestin. Pildik ben kestin. Ne kadar anında olan meselen neredeyse ana verip onların özü Bakı'dadır. Anam vermeyeyim. Anam korkur kardeşi kızından. Mesela aile dahili meseleleri ne? Benim. Aile anamın sütle benim. Aile dahili meseleleri de mekeme kardeşine halledilir. Anam benim özüm kestim. Rakam bak. Bezmişim hayatımdan. Oğlumu ailemi yığım o eve. Siz onkolojik hastasınız. He? Onkolojik hastasınız. Marız olursunuz. Oğlum benim, 2 ay yarım çıkmışam türmeden. Şikayetim anam, bu çağır, bak adresim bilinir. Yaşlı arvatı o da kovudadır. Gelir, türkhanaları gelir. Deyirəm ayana, gel, mən ailəmi yığım o evə. Ne de, batçı bana deyir ki, Cəbrailə batçı. Bu evi verin, başqa adama, mənə ailəyədən ev verin, anamın üstündə olum. Yığım ailəm, ailəm mənim zərdəftədir. Atasın adı, tüpürürəm mənim üzümə. Yardım alacağım, yardım istemiyorum. Diyelim ben türmede olacağım, benim başıma elimle beri hadiseyen getirin o Musa'dır, bak Musa. Musa beni çıkardı kent seviyetinde ben anamın üstündeyim evde. Kompüterden çıkardılar. Keçkinlerdi, vatandaş onu iddia edildi. Getirip beni küçüğe. Evde dahil olan keçkinlerdi. Bak var, evin emlası yoktu burada. Burada var. Xeyr ola bu ki, giydirme işlerini meşgul oldu. Giydirme işlerini, giydirdiğim kimi bayanlar. Ev verilir vatandaşın valideyinden, vatandaşın da valideyini, vatandaş özü köçkün deyir. Mecburi köçkün sanırım. Ben niye köçkün deyirim ay anam, bakın da. Anam, ben her yerde geleceğim. Mecburi köçkün bir kaz var. Yok diyor. Artık ben türmelerde çürümüşüm. Aralısa. Cebrail'den am. Rusya'da, Moskova'da yatmışam. Etap olmuşam bura. Burada da 2001'de tutacağım, tezinden tutulmuşam. Haradan ben kalkın kuralacağım. Haradan. Onu istiyorum. Talep edirəm mən onu, tüpürüm o 60 manatana. O da gönderir bura məni, məni başa düşen yoxdur. Dedim, harada qalım mən belə, tələrdə qalırlar. Batır. Başa düşen yoxdur. Batır. Batır. Ne bir adam nömayəndə çıxsan, bu evdən onları çıxartırsınlar. Çıxartırsa anamı da aparım yığım o evə. Ana bala ölüm o evdə. Mən ayrı çıxartırım. Hanım, biz bir sual vermək olar, tam farklı sualdır. Deməli, Məcburi Köçürlər Komitəsinin bir neçə əməkdaşına qarşı yaxın bu bir neçə gündə cinayət işi açıldı. Bununla bağlı nə deyə bilərsiniz? Bunlar necə baş verdi? Məcburi Köçürlər Komitəsinin sədri bunu görmürdü mü? Bununla bağlı bizim şərhimiz sadəcə budur ki, bu 2017-ci ildə Həmzə Babaşov deyilən ərazi köçmə olub və iddialar da onunla bağlıdır. Yəni bu əvvəlki illərdə, yəni 2017-ci. Ha, indiki illərlə bağlı deyil də? Biz sonradan baş prokurorluq bu açıldığı mətbuat məlumatına, yəni düzəliş elədik ki, hadisə 2017-ci ildə baş verib, yenidən də prokurorluğun özündən də dəqiqləşdirə bilərsiniz. Bəs sizdən bir şey soruşum. Ümumiyyətlə, Rövşən müəllim gələndə bu xəbəri yox idi mi ki, bunlar 2017-ci ildə cinayət hadisəsi törədiblər, cinayət törədiblər? Bir deyik, çox üzr istəyirəm, saxlasaz mən bir şey deyərəm. Amma saxlayam. Onlar canlı. Canlı, yaxşı. Mən 2017-ci ildə, yəni əvvəlki, Rövşən müəllim gələndə məcburi köçkünlərin mənzil məsələsinin təmin olması üçün, ədalət və şəffaflıq prinsiplərinin təmin olması üçün komitədə hər iş görülüb. İşçi qrupu yaradılıb, komissiya yaradılıb, hər bir məcburi köçkünün adı dəfələrlə yoxlanılır. İnteqrasiya olunmuş aidiyyatı dövlət qurumlarının bazası əsasında yoxlanılır və onun əsasında mənzil verilir. Yəni, əvvəlki illərdən də başlayırmış. Bəs ehtimal varmı ki, eynən adını çəkdiyiniz şəxs kimi, məsələn, indi də qanunsuzluq eləyən əməkdaşlar var və 3 ildən sonra xəbərimiz olacaq? Yəni, əgər elə bir şey, biz dəfələrlə televiziyalarda da komitənin rəhbərliyi məlumat verib ki, əgər köçkünlərdə hansısa korrupsiya faktı, yaxud hansısa başqa bir faktlarla bağlı varsa, aidiyyatı mühafizə orqanlarına məlumat verir. Yaxşı olun, 3 ildən sonra sizə müsahibə olacaq. Veririk canlıdır. Canlı efir. Gedirik canlı gedir, bu dəqiqə canlıdır.
gələn yoxdur. Oğlum da xəstədir, özümüz də oşa yaşlaşmışıq. Harda məcbur köçürüz? Qanunu biz hərbiyə çağırılmışıq, yoldaşım da, özüm də. Bir evdən 3 nəfər elə ki, veteranıq. Bizim heç yox cavab verirlər, bizi evindən təmin eləsinlər. Əgər belə bir xəstəlik baş qaldırırsa, bilmirik, təmin eləyə bilmirik. Gəlsinlər, xarş edirik, baxsınlar, bizə bir tədbir görsünlər. Mən bu vəziyyətdə gəlib çıxmışam. Hansı yataqxanada qalırsınız? Yoxsa yataqxana, biz rayonda yaşayırıq. Bizim rayonun Əhmədbəyli kəndində. Elə belə bir qaraj deyilin bir yer, orada məskunlaşmışım. Gəlsinlər, baxsınlar, övladımız da yaşayışına, bizim də yaşayışına. Nə bildirirlər sizə evlə bağlı? Heç, dəfələrlə qaçqın qovumumuz qəbulunda olmuşam. Öz yeri qaçqın qovumumuz gəlib yaşayışımıza da baxıdır. Deyin, bu vatlacan haradasın, səhlənkarıq eləmişsiniz. Biz başa düşmürük ki, nə səhlənkarıq eləmişsiniz. Əlimizdən gələni biz ordumuza kömək eləmişik, işləmişik. Özü tibb işləyəm, yoldaşımda tibb maşınıdır. Bilmirəm, bax belə səsimizə bir adam səs versin, gəlsin bizim yaşayış yerimizi çəksin, xayiş edir, artıq tərəcələr. Həm bir belə bizim prezidentimiz gözəl bizə şərait yaradır. Nəyə görə bizi təmin eləmir? Həmən o yaşayış ərazisindən kimlərisi köçürüblər, siz qalmışsınız, yoxsa ancaq bütün hamını köçürüblər? Hə, çoxdandan bir nəfəri köçürdüklər, biz də orada siz o üç nəfər, üç ev qalmışıq. Gəlsinlər, baxsınlar, xayiş edir. Nə digər evlər köçürülüb, üç ev qalıb? Bir nəfər oradan köçürüb, mənim neçənci ildə, yadımda deyil. Bir elə Füzuli rayonunda yerlər tikilibdir, hamısına mən müraciət eləmişəm, yazılı formasına. Heç gəl bizi evinə təminlər. Biz işlə əlaqədar elə, məsələn, gələr Şəkidə, Bakıda, orada burada evzat tutaq, biz elə imkanımız olmuyordur. Bu vaxtacan da qalmışıq ki, bizim normal bizim çəkdiyimiz əziyyətin elə bil ki, bəhrəsini versinlər. Hara gedirik ki, səhlənkarıq eləmişsiniz. Başa düşmürük, nə səhlənkarıq? Bizim gəlsinlər, baxsınlar da şəraitimizə. Əgər mənim gözəl prezidentim bizə bu şəraiti yaradırsa, aşağı təbəqənin işçiləri nəyə görə baxmırlar, fəhlənir? Həm rəsmi sizə nəsə bir açıqlama verilibmi? Xeyr, rəsmi heç nə. Elə getmişəm icra hakimiyyətinə belə deyəm. Qaşqın qomu dəvət eləmişəm, gəl şəraitimə baxıb, məndən asılı heç nə yox. Bəlim, gəlmişik yer ayın 15-də gəlmişik. Niyə qəbul edəmirlər, sənə qəbul edəmirlər? Valla bilmirəm. Rayondan gəlmişəm bu vəzifə. Ayın 15-nə deyiblər gəlin sizə? Deməyiblər, mən indi gəlib burada baxmışam. Ayın 15-nə karantindir, yəni evdə olmalısınız həmin gün. Bu adım Reyhandır, aslında var, Reyhan Nərmanqızı. Adımda qalırıq, bir gəlib baxıblar, hələ inanmıblar, deyiblər ki, ola bilməz ki, siz belə şəraitdə yaşayırsınız, 4 nəfər, bir oğlun, bir qızın var. Deyirdi, gəldilər, çəkdilər, dedilər, sizə 3 otaq düşür, keçənin. Gəldim, dedilər, yoxdur, ev bitir, tarif, get, o gün şaçlanda gələrsən. O gün gəldim, dedilər ki, niyə gedib ora girmişsən, niyə o vaqonda gedib yaşayırsan, get kirayda, harada yaşayayım, get kirayda qal, kirayda imkanım yoxdur. Geçsin, der, yoldaşın gecə gündüz işləsin, iş deyil, imkanı yoxdur da, qazancı odur, neyini, durum öldürüm, durum, nə hara? Gündə bir oğlum, bir qızım var, nə oxuya bilirlər, nə yaza bilirlər. Xayiş edirəm, gəlin siz də çəkin, baxın, görün nə şərəf, o şərəfdə, özləri də deyil, bu şərəfdə insan yaşamaz, inanmırıq ki, burada yaşayışmıyor. Neçə ildə orada yaşayırsınız? 14 il. Siz harada yaşayırsınız? Biz günə gəlirəm, vaqon da demək olmaz, balaca butqadır. Yenə deyirəm, yekə vaqon olsa qalardım yenə bir təyər, amma mümkün deyil. Bax, gəlin indi istəyir, görün, 5-cə dəqiqə otura bilməzsiniz orada. Qışda da ki, yenə elə. Qəbul günləri bura gəlirsiniz. Gəlmişəm. Nə deyirlər sizə? Deyir ki, kirayada qal. Niyə gedib ora girmişsən? Mən kirayada necə imkanım yoxdur. Mən kirayada necə qalım? Necə olub, bax, gəlib baxarsınız. Mən uşağımın dişini aparıb çıxartabilirim. İmkanım yoxdur. İndi İlham Əliyev də deyib ki, vaqonda qalmayan insan gərək qalmasın da. Məcburi köçkünlər hansını köçürməlisən. Vaqonda bir şey qalmalı deyib. 5 vaqonu köçürdülər, bir dənə biz qaldıq. Yəni ki, 3 otaq yoxdur. Gözdə. İndi də gəlmişəm, yenə deyib. 3 otaq yoxdur, 2. Yenə razıyam, versin iki otağı, razıyam. Bir gün mən o vaqondan çıxın, mənim uşağım bir şıxlı şey çıxın. Hə, iki nəfərə iki otaq verirlər, dört nəfərə də iki otaq verirlər. O harada görünür? O
yenə razılaşdım. Xanım özü yaşayır. Hazırda bilirsiniz, məcburi köçkünlər üçün qorxaq kişi yaşayış kompleksi istifadə edirik, 1300 ailəlikdir. Və orada köçürüləcək yasama bəyanlı kaktus deyilən restoran var, restoranın arxasında yataqxanalar var. Həmin yataqxanda olan məcburi köçkünlər köçürüləcək və oradakı bütün binalar tamamilə köçürüləcək və başqa boş mənzildə varsa əlavə ailələrin köçürməsinə baxılacaq. Xanım indi bir, yəni xanıma təklif olunub, ailə üzvlərinin sayına görə ki, 3 otaqlı mənzil yoxdur, siz 2 otaq təklif edə bilərsiniz, xanım da qəbul edib. Yəni köçürülmə məcburi keçən ildən bəri, da neçə il köçürülmə. Əgər köçürülmə çox otağa ailə üzvlərinin sayına görə gözləməlidir, onun növbəsi çatanda mənələr şəkildə 3 otaqlı təmin olunur. Onda biz niyə kameraların qarşısında deyirsiniz ki, biz belə düşmürüzə bilə bilərik? Və mən deyirəm də, deyirəm 3-ü gəlirəm, deyirlər yoxdur, keçən ildə gəldim dedilər yoxdur, bu ildə. Nə oldu elə, hər il 3 otaq yoxdur, yoxdur, cəhənnəm olsun. Versin 2 otağımı çıxıram oradan. Mənim uşağım nə yazılarsa gedib ya oxuya bilir. Bunların sırası belə balalarınız var da. Axı mümkün deyil o vəziyyətdə yaşamaq. Sıçanlar, sıçanlar, uşaq indən verir. Aşağı təpədən adam verir. Başa düşdünüz və hamını köçürdünüz, kimin oldu uşağı yoxudur, onu da köçürdünüz. Amma mənim 2 dənə evladım var, zülümlə. Dəyə, o bət indi yenə otaq qalmadı, mən yenə orada qalmalıyam. İmkan yoxdur. Başına dönərəm, gəlin, bax, gəlib çəkiblər, nümayəndələr də binə gəldən. Özləri də dedi ki, burada insan yaşayar, özləri də inanırlar. Bizim xanımın bir dənə özümə çox əziyyət çəkir. Xahiş edirik, gəl baxaq. Göşələdiniz. Bəta hər yana, o yeri yoxdur, mən oraya yazdım. Sıra da var. Azad kanal alıyoruz. Azad radyosu. Azad radyosu. Azad söz. Sizin probleminizdir. Problem mən burada yaşaya bilmirəm. Mən aldanmıyam. Ev aldan durmuyam. Mən orada ev var. Ev verirlər. Sana məlum elə deyim. Sağ ol. Ged orada 60 mənzilli yer paylanacaq. O, onu verdi ki, getirdi. O, Erdem'in cevabı oraya etmelidir birden bana. Ben de Bakı'da müvekkat beydiyatlayayım. Yine mi? Hemen bir daha var, köşüldükten sonra daha yakışan eziyet olacak. Bu illerin niyetim. Aslında Bakı'da sudan şehirde olmak var. 7-8 bin mecburi köşün ailesi için mezile edilecek. Ve orada beyd ettiğim gibi en ağır ve en gazan şehirde yaşayan aileler köşülecek. Bu illerin yine sonuna kadar 7-8 bin aile köşülecek. Ümumiyyətlə, birinci vitrinde Hanım Eyvan Əlivan tapşırığıyla yol haritası hazırlanıb. Həmin yol haritasında 2024-cü ilə qədər Bakı şəhər arasında yaşayan 24 minə yaxın ən ağır şəraitdə yaşayan ailələr var ki, bunlar 2024-cü ilə qədər hamısı köçürür. Yəni proses bu şəkildə aparılır. Mərhələli şəkildə aparılır. Komissiya, Dövlət Komissiyasında komissiya fəaliyyət göstərir. Komissiya tərkibində işçi qrupu fəaliyyət göstərir. Araşdırırlar. Qəbulla bağlı şikayətdə komitənin qeyd eləmişik. Komitənin binası üzərində də burada sosial şəbəkədəki hesablarında da paylaşılıb. Rəsmi internet saytında da paylaşılıb nömrələrini. Nə vaxta niyə gəldi müraciət? Ona görə gedir oraları çəkib işıqlandırın. Hamı görsün, yuxarıdakılar da görsün, prezident də görsün. Yatdığı bəsdir, daha qalsın. Qalsın bu məmurları yönünə qoysun, cəmaata gün almasın. Cimlərdə yığdıqları bəsdir da, bəsdir. Əgər mən bu qədər olmaz da. Bu saat mənim pulum varsa, mən ölkədən heç nə istəmirəm. Mən istəyirəm mənim torpağım olsun. Mən onun nə evini istəyirəm, nə pulunu istəyirəm, heç nəyini istəmirəm. Mənim torpağımı alsın versin. Erməni Şuşada at oynadır. At oynadır erməni Şuşada. Biz də qalmışıq bu istidə yana yana. Mən vətənimə getməsəm, mən Zəngilan rayonundayam. Mən rayonuma getməsəm. 30 ildir mən qardaşımın məzarına gedə bilmirəm. Atamın məzarına gedəm. Mən ora getməsəm.
Anam rəhmətli vətən deyə öldü burada. Amma mən burada ölmək istəmirəm. Mən orada ölmək istəyirəm. Mənim torpağımı versin, başqa heç nə istəmirəm. Alsın hamısını versin özləri. Mənə lazım deyil. Mənim dədəmin orada 70 sot torpağı var idi həyətində. 2 mərtəbəli evi var idi. Mən indi cəmaət indi villə görsə biz villanı vaxtında görürük. Amma indi biz dilənçi günündə. Dilənçi. 3 gündə yığır adamı içəri, hamını yığırlar içəri. Acından öl. Mən günlük qazanan insanam. Mən 3 gün evdə oturdumsa mən nə yeyəcəm? Onu düşünən var mı? Yoxdur. 190 manat pul verin, ancaq sənin nənin cibinə gedir. Biz kəsbləri gəlib çatmadı onun cibinə. Orada kimin adamı varsa? Kimin adamı varsa ona gir. Bax, bunları işıqlandırın, qoyun yuxarıdakı da görsün. Yatdığı bəsdə, oyansın. Xayiş edirəm. Bura niyə toplaşmışsın, niyə gəlmişsin? Dərdimizi deməyə gəlmişik, Allah'a şükür, siz daha hamınız buradasınız. Yox, Qasımkomun qarşısına gəlmişsiniz. Qasımkoma dərdimizi deməyə gəlmişik. Nə dərdiniz var? Dərdimiz o dedəmək. Nədir? Bax, mənə şəxsən iki otaq düşürdü. Mən ondan ev istəmədim. Mən dedim, mənim torpağım. Mənə torpaq vermədi, getdi bir krallığa da mənə bir otaqlı ev verib. Oğlum böyük səhər evlənəcək, mən bir otaqda nə tər yaşayacağım? Mən yenə deyirəm, mən ondan heç nə istəmirəm. Dövlət başçımızda mən torpağımı istəyirəm. Başqa heç nə istəyirəm. Heç nə istəyirəm. Mənim torpağımı alsın. Erməni kimdir ki, Şuşada atmış, paytaq verir? Erməni kimdir, zənginanın yatırlarını yeyir? Biz də burada acından ölürük. Ermənin torpağı var orada. Sizə bir otaqlı ev veriblər, değil mi? Bəli, bir otaqlı ev. Harada veriblər? Artıq onlar. Bir Allah'ım. Bu da nə gəlmişəm bura bağlı. Siz yəni bir dənə qalan mənim. Siz